Eldar Gulyevin rektor olduğu universitet məhkəməyə oldu. Azərbaycan Kapira Universiteti məhkəməyə verilib. Ali təhsil ocağına şikayətçi olan şəxs isə Tağiyev Nüsrət Çingizovludur. Məhkəməyə müraciət edən Nüsrət Tağiyev universitetin ona maddi ziyan vurduğunu iddia edir. Bakı şəhərinin Ərmanov rayonu məhkəməsini də baş tutacaq məhkəmə işinin mahiyyəti mülki hüquq pozuntularından Əmələ gələn öhdəliklər üzrə mübahisələr maddi ziyanın ödənilməsindən ibarətdir. Bildirək ki, adı çəkilən universitetin nizamnama kapitalı 304.215 manatdır. Onda xatırladaq ki, Azərbaycan Kapira Universitetinin rektoru deputat Eldar Allahyar oğlu Quliyevdir.